Bir vaxtlar məni Hacı Şahinə görə topa tutub top atəşinə tutanlar, sosial şəbəkələrdə şəkilimi, videomu paylaşıb məni söyüb təhqir edənlər. Azərbaycan hakimiyyəti bu gün diskotekaları, barları, əyləncə mərkəzlərini açdı. Amma bu gün müsəlman ölkəsi olaraq Allahın qapısını bu gün üzümüzə bağlı eləyibdir. Hə, Hacı Şahinə görə məni top atəşinə tutanlar. Niyə səsini çıxmır, hə? Ha? Diskotekada korona tutmayacak. Məscidlərdə korona var. Ha? Ona görə mi? Yoxsa? Ay adını Əli İmam Hüseyin yolunun davamçısı koyanlar. Bugün Yezdilər başımız üstündədir. Yezdi hakimiyyət. Suyu elə buradan bəllidir ki, suyun qiymətini qaldırdılar. Bizi suya əsirək qoydular. Niyə səsini çıxmır? Ay Hacı Şahinə görə mənə söyənlərə. 95% Müslüman ölkəsi. Azərbaycan Müslüman ölkəsidir. Bu yolla Azərbaycan hakimiyyəti bizə dinimizi, İslamı bizə unutturmağa çalışır. Niyə? Çünki diskotekaları niyə görə açıb məscidləri bağlayıblar? Çünki diskotekalara Elçin Quliyev vasitəsilə, Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev vasitəsilə illərlə hər il tonlarla narkotik gəlir həmin o disko barlara. Və orada dağıdılır, satılır milyonlar. Onlar İlham Əliyev üçün, Elçin Quliyev üçün pul olsun. Cavan gənclərimiz məhv olsa da onlar. İslamı, dini, bu cür Allah'ın bize verdiği bu dini unudaq. Bize bak disco, bar, böyle şeyler. Koy, halkı bak böyle şeylerden başın kaçsınlar. Diskotekada koronavirüs yoktu. Diskotekada... Ama mescitte koronavirüs var. Ay Hacı Şahinə görə mənə top atışı tutanlar. Niye səsini çıxmır, ha? Ha? Özünüz de bilirsiniz ki, bugün Kur'an'da yazılıb, özünüz yaxşı bilirsiniz. Haksızlığa, ədalətsizliyə göz yuman dilsiz şeytandır. Gündə 5 dəfə namaz qılırsınız. Qənim olsun o qırdığınız namazlar ki, bugün Azərbaycan hakimiyyətinə çıxardıb səsinizi çıxara bilmirsiniz. DTX kapitanı Hacı Şahin mi sizə belə göstəriş verib ki, səbr eləyin, səbr eləyin. Səbr eləyən dərviş sabr etməkdən cəbərmiş ən sonunda. Siz də səbr eləyin. Məscidləri üzümüzə bağlasınlar. Cümə günləri gedib məscidlərdə namaz qılmayaq. Amma diskotekalarda səhərə kimi içək, narkotik çəkək şəllənəyə ağır olsun. Qıldığınız zaman sizə qənim olsun. Adlarını da qoyublar Hüseyin yolçularının davamları. Niyə səsini çıxartmışsınız? Niyə cihad eləmişsiniz? Niyə tələb eləmişsiniz ki, niyə diskolar açıqdır? Allahın qapıları bu gün üzümüzə bağlıdır.